انا بر اجي خوزا جان ها قره قنده شروع ده قص ها ها شرط بار باز تنش حاضر سيبك يتيجي توين باشليز بول تو ها بول تش بار بار حاضر حاضر keçirəsiz. Yaxşı qız. Siz bilən danışsək bolarmı? İzniniz, ya bu braki. Va! Toğa? Ha? Bu meydə bu neyiz? Ha? Brak ekən. Toğa? Ha? Uza etdi. Toğa. Bayro, bayro, mınçan os qınasan bayro.